Bakının Dərbənd şəhərindən gəlmiş nümayəndə heyəti isə məhz Heydər Əliyevin doğum günündə Xaçmaza səfər edib, səfəri müxbirimiz də izləyib. Dağıstanın Milli Münasibətlər Naziri Aleksey Qasanovun da qatıldığı nümayəndə heyəti əvvəlcə Heydər Əliyevin abidəsini və muzeyini ziyarət etdilər. Ənənəvi görüş zamanı Azərbaycanın Buşima rayonunda gedən əsaslı dəyişikliklərdə məmnun qaldıqlarını bildirdilər. Dərbənd rayon müdiriyyətinin başçısı Qurban Qurbanov artıq uzun illərdir Heydər Əliyevin doğum günündə Azərbaycana gəldiklərini bildirərək Heydər Əliyevin Dağıstanda çox ehtiram və hörmətlə anıldığını söylədi. Dərbənd üçün lübim. Biz Dərbəndlilər Heydər Əliyevi çox sevirik. Dərbənd rayonunda Timikənd Orta Məktəbi onun adını daşıyır. Bugün orada da onun xatirə tədbiri keçirilir. Dərbənd şəhərində Heydər Əliyevin adını daşıyan prospekt var. İminim Heydər Əliyevə nazvanı prospekti v qorodi Dərbənti. Rusiyalı qonaqlar Xaçmaz şəhərində Böyük Vətən müharibəsi illərində Dağıstanda işləmiş görkəmli dövlət xadimi Əziz Əliyevin xatirə muzeyinə və dostluq muzeyinə də baş çəkiblər. Daha sonra şəhərdə yeni rəsm qalereyasının, tarixi şəxsiyyət Cavanşirin abidəsinin açılışına da qatıldılar. Xaçmazın icra başçısı Şəmsəddin Xanbabayev qonaqlara bildirdi ki, dostluq, Heydər Əliyev və Əziz Əliyev muzeyləri ildən ilə yeni eksponatlarla zənginləşir. Çünki bu şəxsiyyətlər Azərbaycan-Rusiya əlaqələrinin möhkəmləndirilməsində misilsiz xidmət göstəriblər.